Salam, Əlimyanda mənzili avtovağzal metrosuna 5 dəqiqəlik məsafədə kupça əldə hazır, ipotekaya uyğun mənzil, cəmi 74 min manata. Çox super bir düşmə variantdır. Yəni düşmə deyəndə, Əlimyanda deyəndə, ipotekaya uyğun deyəndə ancaq bu mənzil yada düşür. Xırdalan dairəsi, avtovağzal metrosunun 5 dəqiqəlik məsafəsində 16-nın 11-i, 60 kvadrat, 2 otaqlı, kupça əldə olan mənzil. Cəmi 74 min manata, bir sutkaya satılası mənzildir. Yəni bir sutkaya bu satılacaq. Heç düşünmək, fikirləşmək lazım deyil. Behi qoyursan cibə, gəlirsən mənzili götürürsən. Allah xeyir versin. Bakı ev elanı YouTube'da, TikTok'da və Instagram'da həmişə sizin qulluğunuzda hazırdır. Ev satmaq istəsəz, yanınızda yıxsın.